Azərbaycanda tarixən sivilizasiyalar arası və mədəniyyətlər arası dialoq mühiti mövcud olub. Etnik mədəni müxtəliflik indiyədək qorunub, saxlanılıb. Bu da cəmiyyətdə milli mənəvi ictimai dəyərlərin, zəngin multikulturalizm ənənələrinin formalaşmasında müstəsna rol oynayır. Prezident İlham Əliyevin Milad Bayramı münasibəti ilə Azərbaycanın Pravoslav Xristiyan icmasına təbrik məktubunda belə deyilir. Məktub Bakıda Milad Bayramı münasibəti ilə keçirilən qəbulda səsləndirilib. Tədbirdə qeyd edilib ki, multikulturalizm və tolerantlıq artıq Azərbaycan xalqının həyat tərzinə çevrilib. Burada hər bir şərait, bütün dinlər üçün bütün şəraitlər yaradılır. Və Azərbaycanlılar burada həm Pravoslav, həm Xristiyanlar, həm Yahudilər, həm Azərbaycanlılar bir-birinlə qardaş kimi yaşayırdı. Prezident İlham Əliyev Həzrətlərinin elan etdiyi İslam həmrəyliyi ili elan edildi və bu konferansları, bu görüşləri biz istər Azərbaycanda və istərsə də Azərbaycandan qırağda konferanslar keçirdik. Azərbaycan dini həmrəylik mühitinin və sivilizasiyalar arası dialoqun təşəkkülündə İslam mədəniyyətinin dünyada yayılmasında mühüm rol oynayır. Bunu arxiyepiskop Aleksandr Ata çıxışında xüsusi vurğulayıb. Məhz buna görədir ki, ölkədə digər dinlərin də bayramları yüksək səviyyədə qeyd edilir. Sevinc və barışıq bayramı olan Milad bayramı da istisna deyil. Biz yalnız dini mərasim təşkil etmirik, xüsusi mərasimlər də keçiririk. Milad konsertdə keçiririk və Milad qəbul uşaqlar üçün yolka bayramı da təşkil edirik. Milad yalnız sırf dini bayram deyil, bu artıq çoxdan xalq bayramına, canlı bir bayrama çevrilib. Əsrlər boyunca Milad bayramı ilə bağlı müxtəlif adət və ənənələr yaranıb. Xristiyanların bu gözəl bayramında iştirak etmək biz yəhudilər üçün, ümumiyyətlə Azərbaycanda yaşayan başqa xalqlar üçün də böyük bir qürur mənbəyidir. Ona görə ki, məhz qardaşlarımız bizim də bayramlarda, Peysəx bayramında, Roş Haşana bayramında və başqa bayramlarımızda bizim yanımızdadır. Qeyd edək ki, Bakıda Milad bayramı ilə əlaqədar qəbulun təşkili artıq ənənə halını alıb. İlk dəfə milli lider Heydər Əliyevin təşəbbüsü ilə təşkil olunan bu tədbir Azərbaycanın bütün milli azlıqları, o cümlədən Pravoslav Xristiyan icması ilə birlikdə millətlərarası və dinlərarası münasibətlərə öz layiqli töhfəsini verdiyini göstərir. Fərəz Sabirqızı, Leyla Qurbanova, İlkin Mehdiyev, Sibisim.